Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala nebine Muhammed ve ala alihi ve ashabihi ecmain emma ba'd. Şeyh Muhammed'in rahmetullahın risalesinden dersimiz devam eder. Bugünkü dersimiz Allah Teala'nın izniyle namazın vacipleri olacak. Namazın vacipleri olacak. Muallif rahmetullah diyor ki vel vacibatu semaniye. Namazın vacipleri 8'dir. Namazın vacibleri 8'dir. Cemi'u tekbirat gayra tekbiratul ihram. Bütün tekbirler tekbiratul ihramdan başka hamısı neye girer? Namazın vaciplerine. Sadece tekbiratul ihram namaza giriş tekbiri rukunlardandır. Ondan alave bütün tekbirlerin hamısı rukuya gidende, rukudan rukuya gidende, sonra secdeye gidende, secdeden kalkanda. Yani tekbiratul ihramdan başka olan bütün tekbirlerin hamısı namazın vaciblerindendir. Ve hemçinin buyurur rahmetullah ve kavlu subhane rabbiyel azim fir ruku. Rukuda subhane rabbiyel azim kelimesi de vaciblerdendir. Ve kavlu semiallahu limen hamide lil imami vel munferid. İmam ve teh namaz kılana vaciblerdendir. Hemçinin rukudan kalktığı zaman semiallahu limen hamide desin. İmama ve tek namaz kılanlara müellif rahmetullah der ki semi Allahu limen hamide demek vaciblerdendir. Burada müellif rahmetullah çıkardır imamın arkasında duranları. Burada müellif der ki imam ve tek namaz kılanlar semi Allahu limen hamide demelidir. Onların hakkında bu vacip sayılır. Ama imamın arkasında duranlar ise cemaat namaz kılanlar ise Rabbena ve lekel hamd der sadece. Semi Allahu limen hamide onlara imamın arkasında duranlara vacip değil. Neye göre vacip değil? Ona göre ki hadis var. İmam Buhari rivayet edip hadisi. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Ve izâ kâle yani imam, ve izâ kâle semi Allahu limen hamide fekûlu Rabbena ve lekel hamd." İmam semi Allahu limen hamide dedikte de siz deyin Rabbena ve lekel hamd. Hadis-i İmam Bukhari rivayet edip 732-734 numaralı hadiste. Burada onu gösterir ki Peygamber sallallahu aleyhi ve sellem'in demesi ki İmam semi Allahu limen hamid edende siz arkada namaz kılanlar imama uyanlar Rabbena ve lekel hamd. Yani ki siz demirsiniz Rabbena ve semi Allahu limen hamid, siz sadece Rabbena ve lekel hamd dersiniz. Alimlerin bir toplumu der ki en doğru olanı budur. Başka bir toplumda alimler var ki diyenler ki hatta imama uyanlar bile semi Allahu limen hamide diyebilirler. Daha doğrusu demelidirler. Onlar da bu hadisi delil getirirler ki hansı ki İmam Buhari rivayet edip 631 numaralı hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur: "Sallu kema ra'aytumuni usalli." Beni gördüğünüz kimi namaz kılın. Beni nece gördüğünüzse namaz kıldığımı o şekilde de namaz kılın. Bu hadisi İmam sahabe Malik ibn el-Huveyris radıyallahu anh rivayet edip. Bundan da böyle anlaşılır ki Peygamber sallallahu aleyhi ve sellem der ki beni gördüğünüz kimi namaz kılın. Yani Peygamber sallallahu aleyhi ve sellem semi Allahu limen hamide değerdi mi? Değerdi. Manası odur ki sen semi Allahu limen hamide deyirsen ve hemce Rabbana ve lekel hamd dersin. Lakin bayağı zikrettiğim hadis Peygamber sallallahu aleyhi ve sellem demesi ki İmam semi Allahu limen hamide deyende Rabbana, siz Rabbana ve lekel hamd deyin, bu hadisi hususileştirir. Ona göre bu hadis umumidir. O bir esas hadis ise hususidir. Hemşe hususi hadis umumi hadisten emel bakımından daha önde gelir. Ona göre kısacası bu meselede rey necedir? Tek kılanda semi Allahu limen hamide demek vaciblerdendir. Ve hemçin imamın hakkında da yine semi Allahu limen hamide demek vaciblerdendir. Ama cemaat namazında imama uyanlar ise imam semi Allahu limen hamide deyende onlar sadece Rabbena ve lekel hamd deyirler. Rabbena ve lekel hamd kelimesinde de 3 tane sahih rivayet var. Bir rivayete gelmiştir. Rabbena lekel hamd. Rabbena lekel hamd. Başka bir rivayette Rabbena ve lekel hamd. Başka bir rivayette Allahümme Rabbena ve lekel hamd. Her üçü de doğrudur. Hansını istersen onu da diyebilirsin.
Ve həmçin müəllif deyir ki, vaciblərdəndir Rabbana və ləkəl həmd sözün demək hamıya, həm imama, həm tək namaz qılana, həm də uyanlara. Hamı mütləq Rabbana və ləkəl həmd deməlidir. Və həmçin müəllif rəhməhullah deyir, vaciblərdəndir qavul Subhana Rabbiyal ələ fis sucud. Səcdədə Subhana Rabbiyal ələ sözünü demək də vaciblərdəndir. Və qavlu Rabbi ğfirli beynə səcdətin. İki səcdə arasında da Rabbi ğfirli demək də yenə müəllif rəhməhullah deyir ki, vaciblərdəndir. Bu neçə oldu? Altıncısı idi bu. Yedincisi və təşəhhüdül əvvəl birinci təşəhhüd. 8-ci isə vəl-culus ləhu birinci təşəhhüddə oturmaq. Bunların hamısı qardaşlar, hamısı vaciblərin hamısı qovludur birindən başqa. Yəni söz vacibləridir hamısı birindən başqa. Sadəcə feili vacib təşəhhüddə oturmaqdır. Feili vacib sadəcə təşəhhüddə oturmaqdır. Qalan hamısı isə sözlərdir bunların. İbn-i Qudamə rəhməhullah gətirir Muğni kitabında. İkinci cildində 180-ci səhifədə deyir ki, 7 dənə bu sözlə olan vaciblərin hamısı İmam Əhməd ibn Həmbəldən gəlmişdir. Yəni, ən məşhur olan bu 7-sinin də vacib olmasıdır. Amma o alimlər ki, deyir bunlar vacib deyil, o alimlər ki, deyirlər ki, bunlar vacib deyil, onlar daha çoxdurlar. Yəni, əksər alimlər bu sözlər yoxdur mu? Bu sözləri vacib görmürlər. Lakin məşhur olan Həmbəli məzhəbində, xüsusən də Əhməd ibn Həmbəldən gələn bunların hamısı vaciblərə daxildir. Bütün təkbirlər Subhana Rabbiyal Azim rukuda, Semi Allah limən həmidə, imam və təq namaz qılana, Rabbana və ləkəl həmd hamıya aiddir, hamı deməlidir. Subhana Rabbiyal ələ səcdədə olana, Rabbi ğfirli iki səcdə arası, birinci təşəhhüddə oturmaq, birinci təşəhhüddə demək, bir də birinci təşəhhüddə isə oturmaq. Bunların hamısı, qardaşlar, Ramazın vaciblərindəndir. Vaciblərlə, rukunlarla, müstəhəblərin arasında nə fərqi var? Rukunlar odur ki, kim onu səhfən qəsd etmədən tərk eləyərsə və yaxud qəsd edərək onu tərk eləyərsə, onu tərk etməklə rəkəti batil olur. Onu tərk etməklə rəkəti batil olur. Onu ta gətirmədikcə, o rəkəti təkrar qaytarmalıdır ki, hətta namazı səhih olsun, hətta namazı səhih olsun. Bunlar rukunlardır. Vaciblər onlardır ki, kim qəsdlə vaciblərin birini tərk eləyərsə namazı batildir. Amma kim səhif edərək, qəsd etmədən, unudaraq tərk eləyərsə, o adam mütləq səhif səcdəsi etməyə məcbur olunur. Səhif səcdəsi etməyə məcburdur. Əgər səhif səcdəsi etməsə namazı naqiz sayılır. Namazı tamamlanmış sayılmır. Amma müstəhəblərə gəldikdə isə, müstəhəblər də olardır ki, kim onu edərsə, namazda daha çox savab qazanır. Amma kim onu etməzsə, namazın əsrindən savablar azalmır. O müstəhəblər bilirsiniz, 3-3 dəfə demək zikirləri, Subhanə Rabbiyəl Ələ, Subhanə Rabbiyəl Azim, sonra təşəhhüddə oxunan, təşəhhüddən və salavatdan sonra oxunan dualar, ondan sonrasında həmçin təkbirdən sonra Fatihədən qabaq istiftah duasını oxumaq. Bunların hamısı müstəhəb əməmlərdir. Kim onu edərsə, savab qazanar. Kim onu tərk edərsə, onu tərk etdiyinə görə cəzalanmaz. Lakin sünnədən yapışmaq lazımdır. Peyğəmbər s.ə.v. bir çox hədisləri var ki, sünnədən möhkəm yapışmamızı əmr edir. Bunlardan biri Peyğəmbər s.ə.v. buyurur, فَمَنْ رَغِبَ عَنْ سُنَّتِ فَلَيْسَ مِنِّ Kim mənim sünnəmdən, yolumdan üz çevirərsə, o məndən deyil. Yəni, mənim yolum üzərinə deyil. Bu hədisi İmam Buxar rivayət eləyib, 5063-cü nömrəli hədisdə və həmçinin İmam Müslim rivayət eləyib 1401 nömrəli hədisdə. Ümumən müsəlman əməlləri Allah qatında qəbul olunsun deyə və qəbulun ricası artsın deyə bütün əməllərində sünnəni tətbiq etmək həris olmalıdır. Sünnəni tətbiq etmək həris olmalıdır. Çünki əksər namazda tətbiq olunan sünnələr namazın kamilliyini göstərir, namazın xuşunun olmasına yardım eləyir. Ona görə sünnə məsələlərinə də yetərli şəkildə fikir verməmiz lazımdır.
Bu faydalar, mühterem kardeşler, esas faydalar götürdük. Şeyh Abdülmuhsin İbn Hamd Al-Abbad Al-Badr Rahmahullah'ın, Şeyh Muhammed İbn Abdülvahhab Rahmahullah'ın şerhinden, bunun risalesinin şerhinden götürdük buradaki ekser faydaları. Allah'tan istedim ki bunu yazandan da, şerh edenden de razı olsun. Ve bilmediklerimizi öğretsin, bildiklerimizi emel etmeyi nasip etsin. İnşallah gelen dersten de namazın fərzlərini keçəcəyik və namazı pozan məsələlər keçəcəyik. Və sallallahu aleyhi və səlləm və bərik alə nəbinə Muhammed və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.